Obamıza bahar gelir, Nowruz gelir, yaz gelir. Nowruz baştan başa ruh yüksekliği, emek coşkunluğu, torpağa ve insana mehabbet bayrağıdır. Nowruz yazın ilkin gelişine, yeni ekine, torpağın məhsul bolluğuna ve firavan hayata çağırış bayrağıdır. Yaz yetirdi özünü elimize, obamıza. Bulaqlardan su zümzümeyle axar. Ürəklər oyun oyun oynar. Gün gün halıya bürünən yer yurt, dil açıp danışmaq istər. Aşığa dönüb gübarlı ürəyini boşaltmaq dilər. Yazın ilk günü yetişdi mi, yumurtalar kırmızı boyanır. Uşaq da, büyük de təzə paltar deyir. Əli xınalı qız gəlinlər, evdən evə sevinç paylar, şadlıq bölüşər. Küsüllər barışar, tungal qalıyıb, ağırlığım, uğurluğum odda yansın deyib, üstündən atılarlar. Səməni cücərdir, xonça bəziyərlər. Niyyət tutub, qulaq falına çıxarlar. İl ulus toya, bayrama bürünər. Baharı gözlər, Nowruzu qarşılar. İl aşığı yazın bu yaşıl bayramında. Sazını sinəsinə basıb yazın min bir gözəlliyinə öyər, öyünər. Səsini qatar və nöşənin səsinə, duruşuna, baxışına. Başına döndüyüm ay gözəl pəri. Adət didərənlər yaz və nöşəni. Ağ naziyəlinlə dəstə bağla, pərquhaq altında düz bənövşəni. Toylu büsatdı, sazlı sözdü, nəğmə çələngli, bahar bayramınız mübarək olsun.